Konsertdə məhtar artist prezident mükafatçısı Səbuhi İbayev, müxtəlif nüfuzlu festivalların iştirakçısı və beynəlxalq müsabiqələr laureatı Kamilə Nəbiyeva, Muğam Televiziya müsabiqəsinin 2011-ci ilinin qalibi Səbinə Ərəbli, istedadlı xanəndə Sərxan Bünyadzadə çıxış ediblər. Əlbəttə özümü çox xoşbaxt hiss edirəm ki, Qəbələ Beynəlxalq Musiqi Festivalında artıq 6-cı dəfə də iştirak edirəm və mənə bu qismət olur hər dəfə və hər dəfə müxtəlif növlü konsertlər ilə mən çıxış edirəm. Bilirsiniz ki, burada müxtəlif növ konsertlər var. Cazdan tutmuş simfonik orkestrə qədər. Çox sevinirik ki, bu muğamımız belə diqqətlə, hörmətlə qarşılanır və biz də sevinirik. Çalışırıq ki, biz də muğamımızı bütün dünyada təbliğ eləyək, yaşadaq, inkişaf elətdirək. Və çox gözəl keçir. Yəni bizim tamaşaçılarımızdan da əlavə xarici tamaşaçılar da bizi izləyir. Yəqin ki, xoş olar onlara da və bizə də. Ümumilikdə mindən çox tamaşaçının izlədiyi konsertdə muğam kompozisiyaları və bəstəkarlarımızın əsərləri səsləndirilib. Xanəndələrin ifasında Seygah, Cahargah, Dilkəş, Şüşdər, Bayatı Şiraz təsnifləri eləcə də Qaragilə, Xumar oldu, Mənim Azərbaycanın mahnıları Qarabağ şikəstəsi tamaşaçılar tərəfindən heyranlıqla qarşılanıb. Avqustun 1-nə dək davam edəcək musiqi bayramında görkəmli musiqiçilər, bədii kollektivlər və solistlər iştirak edəcəklər. Sevda Rəsulqızı, İlham Əhmədov, Sərxan Məmmədov, Kanal S xəbər.